Yuxular yaşamımızda ən sirli, amma bir o qədər də həyəcanlı təcrübələrdən biridir. Bir çox bilinməzlərin açıqlığa qoşulduğu günümüzdə yuxularla əlaqəli çoxlu suallar cavabsız qalır. Aparılan hər araşdırma cavablanan hər sual özü ilə bərabər daha çox sual və bilinməz mövzular gətirir. O zaman sizləri də maraqlandıran yuxu haqqında bilmədiyimiz biliklərə davam edək. Yatarkən nə qədər yuxu görmək Yuxuların nə qədər davam etdiyi barəsində hələ də dəqiq bir açıqlama yoxdur. Bəzi elmi adamlar yuxuların saniyələr içində olub bitdiyini, bəziləri də saatlarla davam etdiyini söyləməklədir. Ancaq aparılan son araşdırmalar yuxuların 20 saniyədən çox davam etmədiyini deyir. Görmə əngelliləri yuxu görürmü? Sonradan görmə əngəlliyi yaşayan insanlar yuxularında daha öncə gördükləri görüntülərə istinadən yuxular görə bilərlər. Ancaq doğuşdan görmə əngəllisi olan insanlar heç bir real görüntü görməzlər. Onlar yuxularında səs, qoxu, toxunma kimi digər duyğu orqanları ilə əlaqəli hadisələri yuxularında sadəcə hiss edə bilərlər. Yuxumuzun nə qədərini xatırlayırıq? Çox insan yuxularını xatırlamaqda çətinlik çəkir. Çünki oyandıqdan 5 dəqiqə sonra yuxunun yarısını unutdurub. 10 dəqiqə keçdikdən sonra isə sadəcə 10%-ni xatırlaya bilirik. Heyvanlar yuxu görürmü? Bu mövzuda bir çox heyvan üzərində təcrübələr və çalışmalar aparılmışdır. Bu çalışmalar nəticəsində heyvanlar yatarkən yuxu görən insanlarla eyni beyin dalğasını göstərdikləri ortaya çıxmışdır. Yuxunun dərinlikləri, yuxunu idarə etmək, astral səyahət kimi mövzular gələcək videolarımızda yer alacaq.